Oruçdur, oruç. Bu videoda çoxlu maraqlı nöqtələr var. Diqqətlə izləyin. Nebas? Şuradan Suriye'den. No, Morocco. Marokko. Marrakesh. Kardeş, kardeş. Kardeş, yes. قل لي احنا رقوش kardeş, yes, yes. Morocco, Marrakesh. You know, Müslüman kardeş. I'm Muslim. Müslim. Muslim. You're Muslim. Muslim. Müslim. Bizde İslam. Islam, yeah. Azeri. Azerbaycan Islam. Azerbaycan İslam. Oysa. Tamam. Gel otur bir tane çay. Çay. No, I'm fasting. Oruçdur, oruç. I'm fasting. Oruç. Ramazan. Ramadan, yeah. Ramazan. No eating. Tamam. Allah yardımcı. Şükran. Geç çağırır. Afrikanın o başından Mərakeşdən durub Azərbaycana turist kimi gəlmiş bir ərəbə Azərbaycanlı bir kişi müsəlman qardaş deyir. Siqaret çəkə-çəkə çay təklif edir. O isə cavab verir ki, Ramazan ayıdır. Buna görə də oruç tutub və çay içə bilməz. Bu video baş vermiş və verməkdə olan bir neçə situasiyanı yada salır. Misal üçün Türkə qardaş deyən toplum Türkün İsrailə qarşı olan münasibətinə çatanda dayanır. Ən yaxşı halda onlar əsl türk yox, ermənidir deyirlər. Yəni qardaşlıq dildədir, əməldə yox. Onunla ortaq heç nə bölüşmür. Sadəcə dili qardaş deməyə öyrənib. Yaxud Pakistan İsrail silahları ilə vurulanda Pakistana qardaş deyən toplum yenə susur. Ən yaxşı halda isə İran Pakistan qardaşımızın düşməni Hindistanı silahlandırır deyir. Həmçinin Pakistan Qarabağda bizə yardım edib deyən toplum Pakistanın İsrailə qarşı mövqeyini bölüşmür. Yəni dilləri təbliğat ilə qardaş deməyə öyrənib. Hə, bir də İran məsələsi var. Primitiv İslami qaydaya riayət etməyən, amma dilini 2 metr çölə çıxarıb, əsl İslam Türkiyədə və bizdədir deyənlər efirlərdə 40 ilin din alimlərinə İslam öyrətməyə çalışırlar. Ay İran, İslama gəl deyirlər. Sen Müslümansan, hayran, sen. Aradı Müslümançılığı. Reklam pauzasında da 50 qram zalatoy kalço vurub yenidən davam edirlər. Moskovski megapolis arağı yaxşı araqdır. Onu için. Təmiz araqdır. Gedib zibil içmeyin. Kartoşkadan hazırlanmış, spirtdən hazırlanmış arağı içmeyin. Ay İran, Məscid dağıdan erməniyə niyə silah verirsən? Aradı Müslümançılığı. Xaçpərəstə Erməniyə avtomat verirsən. Siz bu videonu daha başqa hansı situasiyalara tətbiq edərdiniz?